Azərbaycan Prezidenti İlham Əliyev Rusiyanın Nasionalnaya Abarona hərbi jurnalına müsahibəsində ötən ilin noyabrında Qarabağda hərbi əməliyyatların dayandırılmasına dair üç tərəfli bəyanatın imzalanması ərəfəsində Rusiya Prezidenti Vladimir Putinlə apardığı telefon danışıqlarının detallarını açıqlayıb. İlham Əliyev deyib, Biz Şuşa şəhərini azad edəndən sonra Vladimir Vladimirovic mənə zəng vurdu və dedi ki, erməni tərəfi yerinə yetirməli olduğunu yerinə yetirməyə hazırdır. O soruşdu, siz öz mövqeyiniz üzərində dayanırsınızmı? Mən dedim, bəli, mən öz mövqeyimi dəyişmirəm. Əgər onlar işğal altında qalan ərazilərdən öz qoşunlarını çıxaracaqları tarixləri bizə desələr, biz dayanırıq. Bu, noyabrın 8-də axşam olmuşdu. Prezident əlavə edib ki, həmin telefon danışığı zamanı söhbəti ertəsi gün, noyabrın 9-da davam etdirməyi qərar alıblar. Sitat. Noyabrın 9-da isə biz bir daha zəngləşmək barədə razılığa gəldik. Çünki Vladimir Vladimirovic çox fəal rol oynayırdı. O, bir növ mənim ismarışlarımı Paşinyana, onun ismarışlarını mənə çatdırırdı. Bu, noyabrın 9-da səhər tezdən gecədən xeyli keçənə qədər davam etdi. Əlbəttə, razılaşdırılmalı məsələlər həddindən çox idi. Bütün bunlar belə avral rejimində cərəyan edirdi. Təsəvvür edin, düşmənçilik edən iki ölkə arasında sənədin mətni bir gün ərzində razılaşdırılmalı və təbii ki, həmin mətində reallıqlar nəzərə alınmalı idi. Bu reallıqlar nəzərə alındı. Nəzərə alındı ki, Azərbaycan qalib ölkə, Ermənistan isə kapitulyasiya etmiş ölkədir. Həmin bu razılaşdırma gecədən xeyli keçənə qədər davam etdi. Bakı vaxtı ilə artıq noyabrın 10-u idi. Buna görə biz həmin sənədi 10 noyabr tarixli bəyanat adlandırırıq. Moskva vaxtı ilə ayın 9-u idi. Nəhayət, mətn razılaşdırıldı, təbii ki, onun imzalanması nəzərdə tutulurdu, lakin Vladimir Vladimirovic məndən xahiş etdi ki, Paşinyanın da həmin sənədi bizim yanımızda imzalamasını israr etməyim. Rusiya prezidenti çox nəzakətli, çox həssas insandır. Hamıya çox hörmətlə yanaşır və mən dedim ki, israr etməyəcəm. Qarşı tərəfin alçaldılması ilə bağlı hər hansı əlavə elementlər mənə lazım deyil. Çünki bu insanın yox, ölkənin alçaldılmasıdır. Bunu isə biz özümüzə rəva görə bilmərik. Buna görə mən razılaşdım ki, biz həmin sənədi birlikdə imzalayacağıq, lakin təbii ki, Paşinyanın da bunu hardasa imzalayacağına zəmanət olsun. Onun həmin sənədi harda imzalaması indiyə qədər məlum deyil. Mən dəfələrlə bu barədə açıq soruşmuşam, cavab almamışam. Ola bilsin, bir il keçəndən sonra biz bunu da biləcəyik. Sadəcə tarix üçün həmin gün barədə hələlik təqribən bu qədər deyə bilərəm, prezident vurğulayıb.